Bakıda bir mənzildən 4 nəfərin məyiti tapılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Qafqaz İnfonun sorğusuna cavab olaraq bildirilib ki, hadisə Nərimanov rayonunda yerləşən mənzillərdən birində qeydə alınıb. Belə ki, mənzilin sahibi polisa zəng edərək məlumat verib ki, kirayəyə verdiyi evin qapısı arxadan bağlıdır və nə qədər döysə də qapını açan yoxdur. Dərhal polis əməkdaşları həmin ünvanə gedərək qapını açıblar. Bu zaman mənzildə 4 nəfərin meyti aşkar edilib. Onların üzərində zorakılıq əlamətləri müəyyən olunmuyor. İlkin məlumata görə Onların dəmqazından boğulduğu və ya qidadan səhərlənərək öldüyü ehtimal edilir. Qeyd edək ki, ölənlərin hamısı kişidir. Meyitlər aidiyyəti üzrə təhvil verilib. Araşdırma aparılır.